Salam hörmətli tamaşaçılar. Kanal 13 internet televiziyasının efirində gizli məqamlar verilişinin növbəti buraxılışı efirdədir. Bu gün sizinlə Azərbaycan mətbuatında son günlər səs-küyə səbəb olmuş bir şəxs haqqında danışacağıq. Məsələ ondan ibarətdir ki, bir həkim, Hacı Qabul rayon mərkəzi xəstəxanasının bir həkimi 26 sentyabr 2016-cı ildə keçiriləcək referendum əleyhinə olan mitinqdə iştirak üçün öz vəzifəsindən kənarlaşdırılıb. Buna görə də həmin şəxs sosial şəbəkələr vasitəsilə bizə müraciət elədi və biz həmin şəxsi dinləməyə qərar verdik. Həmin şəxsi indi sizə təqdim edirəm. Talih Nəsibov, yaxın bir neçə gün bundan əvvələ qədər həmin şəxs Hacı Qabul Mərkəzi Rayon Xəstəxanasının pediatr vəzifəsində çalışırdı, səhv etmirəmsə. Talih bəy, xoş gəlmişsiniz. Təşəkkür edirəm. Yəni, müraciət elədiniz. Çox sağ olun. Talih bəy, özünüz haqqında məlumat verərsiniz. Mən Nəsibov Talih Əzizoğlu. 11 sentyabr 1984-cü ildə Əlibayranlı şəhərində, indiki Şirvan şəhərində anadan olmuşam. Azərbaycan Tibb Universitetini qurtarmışam və Hacı Qabul Mərkəzi Rayon Xəstəxanasında həkim işləyirdim. Neçə il işləyirdiniz? Nə vaxtdan başladınız əmək fəaliyyətinə? Hacı Qabulda 5 il fəaliyyət göstərmişəm. Həkim kimi? Bəli, həkim kimi fəaliyyət göstərmişəm. Və mən 11 sentyabrda Milli Şuranın təşkil edildiyi mitinqlərdə iştirak etdim. Və onun səhərsi günü mitinqlər... Bir dəqiqə, üzr istəyirəm. Yəni, hadisənin o mahiyyətinə gələcək, amma ümumiyyətlə, həkim işlədiyiniz dövrdə sizin peşəkar fəaliyyətinizlə bağlı, ümumiyyətlə, hansısa bir məsələ, bir narahatçılıq falan olmayıb, yəni, və olubsa, yəni, bu barədə danışıq. Ola bilər orada, yəni, hansısa müdürlə və yaxud səhiyyə şöbəsinin digər əməkdaşlarla hər hansısa bir... Xeyr, kollektivdə heç bir mənim problemim yaranmayıb, heç bir xəstələrlə də işlədiyim müddətdə, mitingə getdiyim qədər müddətdə heç bir kollektivdə problemim olmayıb. İndi onda, indi danışın görək necə oldu ki, yəni o nəticə gəldi, çıxdı ki, siz işdən kənarlaşdırıldınız. 11 sentyabrda Milli Şuranın keçirdiyi mitinglərdə, məhsus edilən keçirdiyi mitinglərdə iştirak etdim. Miting bitəndən sonra, bir müddət keçəndən sonra baş həkim Beydilla Qarayev məni otağına çağırdı. Hacı Qabul Mərkəzi Rayon Xəstəxanasının baş həkim məni otağına çağırdı və mənə dedi ki, yuxarıdan göstəriş gəlib, Camalov Mərdan və Əhməd Muxtarov, Şirvan icra başçısı və Hacı Qabul icra başçısı göstəriş verib ki, səni işdən qovmalıyam. Mən də dedim ki, problem deyilir, itirəcəyim onsuz da 140. Yəni siz belə başa düşürüm, Şirvanda yaşayırsınız, amma Hacı Qabulda işləyirsiniz, eləmi? Bəli. Ona görə hər iki rayon icra başçıları mənə təzyiqlər göstərmişdi. Və dedi ki, yuxarıdan göstəriş gəlib, mən sənə qovmalıyam. Mən dedim ki, buyur, qovun. İtirəcəyim onsuz da 149 manat maaşdır. Şənbə günü, 5-ci gün, ayın 16-cı günü mənə Beydilla Qarayev zəng çaldı mobil telefonumdan. İşdəydi siz? Yox, evdə, axşam vaxtı. Mənə dedi ki, səhər tezdən 9-da Hacı Qabul rəisini Ramazan Kərimovun qəbulunda olarsa. Mən də etiraz eləmədim. Səhər 10-da Ramazan Kərimovun qəbuluna getdim. Ramazan Kərimov məndən soruşdu ki, sən niyə mitinqdə getmirsən və mən ona başa saldım ki, sərbəst toplaşmaq azadlığı, icazəli miting və mənim 11 sentyabr qeyri iş günümdür və polisin bu işə müdaxiləsi ola bilməz. Polis ancaq asayişi qoruya bilər. O momentdə bundan sonra Ramazan Kərimov oradan müstəntiqi çağırdı və dedi ki, gətir o telefondakı görüntülərə bax, gör kimlərdir. Mən də müstəqilə cavab verdim ki, anket məlumatını məndən niyə toplayırsınız? O da dedi ki, Ramazan Kərimov onda qayıtdı ki, Hacı Qabulun uşaqları... Yəni, nə məqsədlə kadrları göstərilər sizə? Mitingdəki olan çəkilişləri, kadrlarını. Onu da Əli Bayramlıdan, Şirvan şəhərindən... Yox, sizə niyə göstərilər yəni? Oradakı kimlər olub, onları denən mənə, adlarını. Məlumat almaq üçün. Bəli. Mən də dedim ki, mən Hacı Qabul uşaqlarından getməmişəm. Onda Ramazan Kərimov dedi ki, Allah sən çox şükür. Və onu bizdə çəkən Əli Bayramdan mülki geyimdə olmuş, yanağında xalılan Rauf adlı polis olmuşdu. Mitingdə bizi çəkirdi mülki geyimdə. Mən ondan sonra çıxdım. Səhər gün 18 sentyabrda müsavatın mitingi oldu və orada da iştirak elədim mitingdə. Və qaydandan sonra məni yenidən
Birla Qarayev otağına çağırdı. Otağında artıq növbəti iş günündə, yəni. Bəli, səhərsi iş günündə. Otağında yapdan olan İsmail və Məhəmməd adlı şəxslər idi. Məhəmməd adlı şəxs mənə qayıt dedi ki, yəni Yeni Azərbaycan Partiyasının üzvləri. Bəli, üzvləri, işçiləri idi. Mənə qayıt dedi ki, sənin üzünə duracam ki, 500 manat məndən rüşvət almısan. Dedim, saçından saqqalından utan, ağsaqqal kişisən. 500 manat rüşvət alan oğlan mitingə getmir, oturub otağında rüşvətini alır. Öz işinə məşğul olur. Və məndən təkid edir ki, yapdan çıx, sən yapçı olaraq müxalifətin mitinginə niyə getmirsən? Mən də onlara başa saldım ki, yenidən ki, bu sərbəst toplaşma azadlığıdır. Mən getmişəm müxalif fikirlərdən haqqında məlumat toplamağa, öyrənməyə və mən orada heç bir şuar deməmişəm, bayraq qaldırmamışam. Sadəcə baxıb dinləmişəm müxalifət liderlərinin fikirlərini. O məsələ burada bitdi və mən çıxdım otaqdan, otağı tərk elədim. Bir müddət keçəndən sonra yenidən məni Beydula Qarayev otağına çağırdı. Mənə dedi ki, bir müddət, yəni təxminən nə qədər, 2-3 gün yoxsa 2-3 gün, bəli, olardı. Yəni hələ onda referendum olmamışdı. Və məni çağırdı, dedi ki, Zeynəb xanım səni çağırır. Hacı Qabul icra başçısının müavini. Mən də onda qayıtdım, dedim ki, mənə əgər xəstədirsə o kabinetə gəlsin. Yox, əgər şəxsi məsələdirsə, bildirişlə göndər, bildiriş versin mənə. Mən niyə mitinglərdən qabaq məni axtarmırdı? Mən 3 il işsiz qalanda heç kim məndən maraqlanmırdı. Mitingə gedəndən sonra hamı məndən maraqlanır. Və mən Beydula Qarayev dedim ki, mən artıq miting qutarıb, bitdi və mən də getmirəm. Və beləncə oldu, qutardı, getdi. Sonra mən Şirvan Olimpiya kompleksində üzgüçlüyə gedirdim və orada suyun soyuq olduğuna görə etiraz eləmişdim 29 sentyabrda. Artıq referendumdan sonra? Bəli, referendumdan sonra etiraz eləmişdim. Və onun suyun soyuq olması, duşda suyun olmamasına görə mən... Yəni texniki nasazlığa görə orada şikayət elədiniz? Bəli, rəsmi müraciət eləmişdim və mənim müraciətimə Şirvan İdman İdarəsi Azər müəllim mənə zəng elədi və dedi ki, başçı, Şirvan rayon üzrə başçısı sənin məktubunu alıb və Elmira xanım mavini ilə səninlə görüşmək istəyir. Mən də etiraz eləmədim, getdik və olan problemləri onlara çatdırdım və mənə dedi ki, Elmira xanım, sabah gedərsən Azər müəllimlə digərdə o texniki problemləri, suyun keyfiyyəti ilə maraqlanır. Mən dedim, yox, ta oldu, bitdi. Siz üçünüz də belə vaxtında mənə qarşıladınız. Çox sağ olun, mən onları bağışladım. Və bir daha üzücülü hovuzuna getməyəcəm. Onu deyib, mən çıxdım. Oktyabrın 14-ü günü mənim telefonuma zəng gəldi və mən telefonu açdım. Özünü zavr polis kimi təqdim elədi. Dedi, sən dalaşmışsan. Dedim, mən heç dalaşmamışam. O müddətdə mitinglərdən sonra onu da qeyd edim ki, xəstələri mənim üstümə Beydula Qarayev öyrədib göndərirdi dalaşmaq, şikayətlə. Yəni baş həkim. Bəli, Hacı Qabulun baş həkimi Beydula Qarayev xəstələri öyrədib mənim üstümə davaya göndərirdi. Hətta birini güyə mən təhqir eləyib söymüşəm, mənə məhkəməyə də işə göndərdi. Bu hələ bu üzgüçülük məsələsinə qədər olmuşdur. Bəli, üzgüçülük məsələsinə qədər referendumdan sonra. Və sağ olsun, Hacı Qabul məhkəməsi ədalətli qərar çıxardıb, xitam verdi bu işlərə ki, yəni orada bir dava təhqir olmayıb. Və mən də elə onu deyəndə ki, zar polis deyəndə ki, sən dalaşmışsan, mən o momentdə Hacı Qabulu düşündüm, dedi, yox, sən Əlibarəmdə dalaşmışsan. Dedim, mənim Əlibarəmdə dalaşmamışam axı. Dedi ki, sən hovuzda dalaşmışsan. Dedim, mən dalaşmamışam, orada söz-söhbət olub və bu məsələ də orada Elmirə xanımın qəbulunda oldum, bitdi, həll oldu, getdi. Mən onları baxdım, dedim, bilirəm, gəl, amma burada bir kağıza qol çək, şikayət var. Mən durub getdim. Və getdim, orada gördüm ki, mənim üçün cinayət işi açıblar. Güya mən dalaşmışam, orada söhüş təhqir dava olub. Yəni iş açıblar sizin? Bəli, cinayət işi. Və mən də dedim ki, orada kameralar vardı, kameraların görüntüləri hanı? Dedi, məhkəməyə gələcək. Dedi ki, mənə boş, dedi ki, onsuz orada barışasınız, məhkəmədə barışasınız, kameraların görüntüləri də gələcək. Dedi ki, mənə bir boş protokola qol çəkdirdi. Və dedi ki, orada olan bir hadisələrdən Elmirə xanımın adında bir cizma qara bir izahat yaz, onsuz da barışasınız. Mən olan dediyi kimi qol çəkdim və cizma qara yazdım Elmirə xanımla olan görüşümüz haqqında bir izahat.
Necə protokola qol çəkdiniz, izahat yazdınız, onu biləsiniz. Boş protokola qol çəkdirdi mənə, ağ protokola. Yazılmamış protokola qol çəkdirdi və izahatda da mən olan yazdım ki... Bu polis əməkdaşı tərəfindən? Bəli, Zaur. Zaur adlı... Şirvan şəhər polis əməkdaşı. Bəli, Şirvan səhv edilməsə fəhəməsi Səlimov olmalı idi. Və rəisə peçətdatdırdı, telefon vasitəsilə məhkəməyə qeyd elətdirdi işi dəftərxanasına və məni basıb maşına apardılar. Orada birbaşa məhkəmə zalına, axşam vaxtı. Və biz getdik məhkəməyə, Elçin Qurbanov gələnə qədər hakim. Məndən Zaur polis mənə qayıt dedi ki, gözləyəndə hakimi, qayıt dedi ki, miting nətər keçdi, dedim, sən hardan bilirsən? Dedilə, bizim işimiz odur da, onu araşdırırıq. Bizə videoları uzadıcı göndəriblər. Dedim, kim? Dedi ki, Rauf gətirib vermişdi bizə. Polis Rauf, yanağında xal olan. Mən artıq onda başa düşdüm ki, bu artıq qurmadı. Hakim gəldi məhkəmə zalına və dinlədi bizi. Şahidlərin heç biri öz şəxsiyyət vəsiqəsini təsdiqləyən sənədləri gətirməmişdilər. Güya mən orada dalaşmışam, söz-söhbət olub. Və mən şahidlər kimdən ibarət idi, maraqlıdır. Ancaq şikayət edənlər Olimpiya komissiyasının işçiləridir. Əməkdaşları. Yəni. Ancaq əməkdaşlar. Və orada da yazılmışdı ki, izahatlarında ki, orada valideynlər də olub, Araz zavodun işçiləri də olub, amma heç birinin orada izahatı yox idi. Və mən də bunu etiraz elədim hakimə ki, və ancaq niyə öz işçiləri, müdiriyyət özü təşkil eləyib və kameraların görüntüləri onu mənim iddiamı təmin eləmədi və mənə 5 sutka həbs verdi. 5 sutka saxlanmaq qərarı çıxarıldı. Bəli, inzibati xətalar maddəsinin 510-cu maddəsinə əsasən 5 sutka həbs olundum. Və siz 5 sutkalı həbs cəzası aldınız? Bəli, 5 sutka müddətində mən aclıq elənlədim, qida qəbul eləmədim. Və mən rəsmi olaraq... Mən üzrəm, bu mamaya bir söz deyim. Vəkil necə? Təmin olundu vəkildə? Xeyr, vəkil təmin olunmadı. Hətta məhkəmədə də olmadı. Xeyr, məhkəmədə təmin olundu. Bir anlıq olan bir iş idi. Telefonla görülən iş idi. Məni çağırdılar və mən də getdim. Mən də Elmirə xanıma arxayın idim ki, mən bağışlamışdım. O dedi ki, bilirik. Bu iş barışığa gedəcək. Ona görə. Yoxsa olsaydı, mən heç bir protokola qol çəkməzdim, boş protokola izahatda yazmazdım. Və vəkil... Yəni, belə başa düşdüyüm, aranızda hər hansı bir, belə deyim də, Olimpiya kompleksinin o, belə deyim də, əməkdaşları ilə hər hansı bir yüngül də olsa narazılıq baş verir. Mən narazılıq eləmişim. Amma hesab edirsiniz ki, o yəni, belə həbs tutqası və yaxud hansısa asayişi pozmaq və yaxud hansısa xulqanlı xərəkət səviyyəsində deyil. Mən sadəcə duşda suyun olmamağını demişəm, suyun soyuq olmağını demişəm, doldurulmamağını demişəm, pəncərlərin qırağında tozları demişəm. Bəs onlar məhkəmədə sizə, yəni, belə deyim, şahidliyi eləyərkən və yaxud ifadə verərkən necə dedilər? Güya mən orada dalaşmışam, valideynləri söymüşəm, valideynlərə əl qol atmışam. Dedim və yaxşı, mən belə dalaşan idim. O valideynlər iştirak elədirər məhkəmədə? Xeyr, heç biri gəlməmişdi. Dedim və yaxşı, mən valideynlə dalaşmışamsa, o valideyn niyə şikayət eləmir? Siz eləyirsiniz. Valideynlə sözüm çəp gəlibsə, dava eləmişəmsə, valideyn gedib şikayətləndir. Kimisə güvənmə vurur. Deməli, üzr istəyirəm. Siz 5 tutqalı həbs cəzası aldınız və həbs cəzası alandan sonra artıq çıxdı, sonra... Yox, üzr istəyirəm. Mən həbsdə olan müddətdə aclığa elədim. Və mən rəsmi Hacı Qabul Şirvan KPZ-sində oldum və Şirvan rəisinin adına rəsmi aclığa eləməyimi yazdım, amma bunu Vüqar KPZ-nin rəisi Vüqar təmin eləyib dəftərxana qeydiyyata salmadı və onu mən salmadığına görə mən otağı müşahidə edən kameranın qarşısına tutdum və oxudum da bu yazdığımı ki, bilsinlər. Rəsmi olaraq izləsinlər ki, mən aclıq eləmişəm və mənim aclığıma heç kim reaksiya vermir. Və ondan sonra çıxandan sonra mən çıxdım və öz işimə başladım fəaliyyətimə. 5-ci gün məni, səfərimiz ayın 23-ü idi, 5 dəqiqəlikdə hamını Birlə Qarayev yığdı və ondan qabaq, mən ondan bir gün qabaq məcburi işçilərə imza toplu yatırırdı mənə qarşı Birlə Qarayev və səhərsi günü yenidə iclas çağırdı 5 dəqiqəlikdə, hamını yığdı, güya mən bu kollektivin adına ziyan törətmişəm, ləkə gətirmişəm, xuliqanlıq eləyirəm və gələcəm bundan da artığını eləyəcəm deyib məni kollektivin iclasına çıxartdı, həmkarlar təşkilatına,
Həmkarlar təşkilatında işçilər əl qaldırmaq istəmirdi və iki nəvəzdə durub təzyiq elədi Beydullah Qarayev ki, bu xuliqandır, mitinglərə gedir. Mən yenə də ona başa saldım ki, mənim qeyri iş günüm vaxtımda mən nə işlə məşğulamsa onu özüm bilərəm və belə də doğrudan da mən cinayətkarəmsə cinayətimi çəkib çıxmışam. Cəzamı çəkib çıxmışam. Əgər qatı cinayətkarəmsə məni niyə reabilitasiya mərkəzinə göndərmədilər? Və məni də işdən çıxartdı. Əmək məcəlləsinin C bəndinə görə qeyri peşəkarlıq və müqavilə öhdəliyimi yerinə yetirə bilmədiyimə görə. Hə, yəni əmək müqaviləsində nəzərdə tutulan vəzifə öhdəliklərinin yerinə yetirilməməsinə görə. Bəli, əmək məcəlləsinin C bəndinə görə. Talib bəy, kifayət qədər məlumat verdi hadisənin barəsində. Mən istəyərdim ki, əsasən ikinci hissə kimi, yəni öz haqlarınızın, öz hüquqlarınızın qorunmağı uğrunda hansısa addımlar atmısınızmı? Tutalım məsələn, müstəqil hansısa bir məhkəməyə müraciət və ya tarasa şikayət və ya vəkillə özünüz dediniz vəkillə təmin olunmamısınız, özünüz vəkillə bu barədə də məlumat verərsiniz. Mən içəridə olduğum müddətdə qohumlarım, yaxınlarım, ailə üzvlərim apellyasiya şikayəti verdi. Apellyasiya şikayətinə 16 dəqiqə qalmış biz getdik apellyasiya şikayətinə. Və apellyasiya şikayəti yerində saxladı yerli məhkəmənin qərarını. Biz 16 dəqiqə qalmış. Yəni sizin artıq cəzanızın başa çatmasına. 16 dəqiqə qalmış da biz artıq getdik məhkəməyə. Məhkəmə... Amma yenə də bəraət vermədilər. Xeyr, bəraət elə məhkəmə qərarını 500 qanı olduğu kimi saxladı. Şirvan apellyasiya məhkəməsi. Və işdən çıxarılandan sonra mən vəkilə müraciət eləmişəm və ona da görə məhkəməyə müraciət olunacaq. Hara müraciət eləmişsiniz? Vəkilə. Bəli. Nevət Kərim bəyə müraciət eləmişəm və o sağ olsun məni dinləyib, başa salıb digər qanunsuzluqlara görə də və işi məhkəməyə verəcək inşallah. Artıq proses gedir. Bəli, bəli. Ümumiyyətlə, Azərbaycanda sizin işinizin konkret halı ilə bağlı, yəni konkret halla bağlı məhkəmə perspektivinə inamınız, deyərdim bir fikrinizi nə dərəcədədir? Mən Şirvan məhkəməsinə apellyasiya və yerli məhkəməyə qəti inanmadım. Elçin Qurbanov qeyri peşəkarlıq elədi. Heç bir şəxsiyyət vəsiqəsini tələb eləmədi. Cinayət işinə tam tanış olmamış, gəldi birbaş işə apardı və video görüntüləri tələb elədim, vermədi. Apellyasiya məhkəməsində də Ələkbərov aparırdı və mən ona dedim ki, mən istəyirəm, burada da yenə də onsuz da 16 dəqiqəm qalmışdı, gətiriblər apellyasiya məhkəməsində. Mən istəyirəm ki, mən bəraət qazanam, həkim adamam. Mən heç vaxt belə bir iş görməmişəm. Və onu da sübut üçün də mən yenə də kamera görüntülərini istədim, yenə də olmadı. Və ona görə Şirvan məhkəməsində mən inamım yoxdur. Amma Hacı Qabul məhkəməsində qurma işə görə, məhkəmə obyektiv olduğuna görə, bəli, o məhkəməyə mən inanıram. Talib bəy, ümumiyyətlə hadisə haqqında və gələcək perspektiv haqqında danışdınız. Mən istəyərdim, qısa məlumat verəsiniz. Ümumiyyətlə, belə deyim də, necə fikirləşirsiniz ümumiyyətlə bu proseslə bağlı nəsə yenidən hər hansı bir özünüzü bir narahat ya təhlükəli hiss eləyirsinizmi sizcə? Təbii ki, mən narahat hiss eləyirəm, çoxlu baskılar olurdu. Təzyiqlər eləyirdilər. Ona görə ondan qorxurdum. Ailəmdən görə qorxurdum ki, ya yolda kimisə məni şərriyib, maşının altına atmaq, onlardan qorxurdum. Digər heç bir qorxulardan soğutmadım. Bəs saxlanılan zaman isə hər hansı işgəncə, hər hansı fiziki təzyiq filan olmayıb ki, ya polislər tərəfindən, ya saxlanılan müddətində? Sadəcə olaraq, məni KPZ-də birinci günü 6 nəfərlik yerdə, kabinədə 7-ci adam məni salmışdılar. Halbuki orada 6 nəfərlik yer idisə, mən 7-ci idim, mənə yer yox idi. Mən aclıq eləndən sonra mənə tək kameraya saldılar. Digər heç bir baskılar heç nə olmayıb. Təşəkkür edirəm gəldiyinizə görə, fikirlərinizi bizə bölüşdünüz. Çox sağ olun. Mən də sizə təşəkkürümü bildirirəm, obyektivliyinizə görə. Çox sağ olun. Çox sağ olun. Hörmət tamaşaçılar, bununla da Kanal 13 İnternet Televiziyasının efirində gizli məqamlar verilişinin növbəti buraxılışı sona çatdı. Sağ olun, növbəti verilişimizdə görüşənədək.